da çox gözəl olardı, amma təəssüflər olsun ki, mərkəzi şəhərlərdə, bir neçə bölgələrdə bu sistem tətbiq olunacaq. Elə bu Təşəkkürlər. sistem də hardasa hakimiyyəti qorxudur. Ümumiyyətlə, hakimiyyət şəffaf seçkilərdən qorxur. Çünki gündən günə onların elektoratı azalır, gündən günə onların nüfuzu azalır və bu proseslər ümumiyyətlə onları xalqın gözündən salır və həqiqətən də şəffaf bir seçkiyə sabah çıxsa, çox utanç verici bir səslə onlar uduzacaqlar ki, zaten her seçkidə uduzurlar, ama bu il biraz farklıdır. Əhməd bəy, sizcə bu partiya sədrlərinin tez-tez dəyişməsi prosesi ictimaiyyətə ya və ya da siyasətə müsbət təsir edir, yoxsa mənfi təsir edir? Təbii ki, bəy, təbii ki, bu elə Nərgiz xanım buyurduğu kimi, yəni aynısı elə bütün partiyalarda olmasa da, yəni partiyaların çoxunluğunda bu var. Xüsusən də Avropa yönlü partiyalardakı, yəni bir sədr illərlə orada olmamalıdır. Çünki hər bir sədri, yəni namizəd, belə deyim sizə, birinci növbədə, bax, mən öz partiyamızın daxilindən sizə deyə bilərəm ki, bizdə də oldu bu partiyada, yəni partiyanın sədrinin dəyişikliyi necə baş verdi? Yəni İlk öncə siyasi şuraya müraciət olundu. Siyasi şura qərar verdi ki, bəli, bu seçkilər olsun, daxili seçkilər və aynı zamanda deyildi ki, bu seçkilərdə kim namizəd olmaq istəyir, buyursun, namizədliyini irəli sürsün. Öncədən namizədliyini irəli sürürsən və seçkilər deyildiyi, yəni qoyulduğu günə qədər namizədlər daxildə istəsə propaganda apara bilirlər, yəni özlərini partiyanın nümayəndələrinə göstərib düşüncələrini bölüşə bilirlər və ondan sonra təbii ki, orada səs vermə yolu ilə partiyanın sədri dəyişilir. Bu çox gözəl praktikadır, amma bir də aynı daha da partiyayı daha da gözəlləşdirən, indi bilmirəm Nərgiz Xanımgilin partiyasında bu belədir ya yox, məsəl bizim partiyada daha çox üstünlük siyasi şuraya verilir. Çünki siyasi şura səs çoxunluğuyla, yəni səs vermək imkanları verilir ki, partiya yəni yalnız sədrin dediyi olmasın. Çünki bu siyasi şurada da müzakirə oluna bilsin və siyasi şuranın səs çoxunluğuyla hər hansısa bu və ya hər hansısa bir məsələ gündəmə gətirilsin və o gündəmdə olan məsələyi partiya olaraq dəstəkləyir. Bu çox Avropa yönlü düşüncədir və biz də məhz elə açığını desək, bax siz koalisyon məsələyi az öncə sual edirdiniz ki, koalisyon məsələsi necədir? Məhz bizim partiyada və mən artıq görürəm ki, çox partiyada parlamentdə bilə koalisyon şəklində idarə olunmağının tərəfdarıdır və bu ölkənin daha yaxşı, daha gözəl idarə olunmaq nəticəsinə gətirib çıxardı. Çünki Avropanın belə deyərdim sizə iqtisadi ən böyük ölkəsi olan Almaniyanın biz Bundestagına baxanda görürük ki, parlamentə bir partiyanın altında, yəni hər kəs millət vəkili olmur, orada rəng və rəng parlamentdir. Başqa-başqa partiyaları təmsil edən partiyalardan nümayəndələr Bundestaga üzv olurlar. Ondan sonra orada koalisyon qururlar və koalisyon hər hansısa baş naziri seçir və ondan sonra ölkə idarə olunur. Biz də məhz elə bunun tərəfdarıyıq. Ona görə də bu partiyaların da sədrlərinin dəyişdirilməsi və partiyaların da siyasi şura tərəfindən birlikdə idarə olunmasının tərəfdarıyıq ki, bu şəffaflığın və daha düzgün baxışın misal çəkirəm özdə belə deyim sizə, necə ki prezident, necə ki parlament seçkiləri 4 ildən bir olur Gürcüstanda, aynı şəkildə bizim də belə deyim daxili qanun bundan ibarətdir ki, partiyanın sədri 4 ildən bir seçkiləri olmalıdır və bu seçkilərdə hər hansı namizəd qalib gəlsə, o partiyanın sədri olub və partiyayı idarə etməlidir. Çünki bu nəyi verir bizlərə? Baxın, bir insanın illər boyu bir partiyanın sədri olub və o partiyayı yalnız mən idarə etmək
demək fikrində olması, yəni heç kəs bu fikirdə, mən bu sözümdən inciməsin, amma reallıq budur. Hakimiyyətdə olan diktatorla partiyanın rəhbəri, illər boyu rəhbəri olan şəxslə arasında heç bir fərq yoxdur. Diktator istər partiyanın başında, yəni o kürsüyü tutsun, dursun, o diktatordur. İstərsə hakimiyyətə, devlətin başına gəlsin və o kürsüdən getmək istəməsin, bu da diktatordur. Məhz partiyada, xüsusən də müxalifətdə olan partiyaların nümayəndələri o xalqa azadlığı, seçib seçilmək formatını göstərməlidir ki, çünki mən sabah prezident olanda daha ömür boyu orada qalmaq istəyim olmamalıdır. Çünki mənə verilən vəddə mən öz edə biləcəyi işləri edə bilməliyəm və konstitusiyada olduğu kimi də bir şəxs iki kərə seçilə bilər arxa-arxaya. Bu da bir avantajdır. Əgər xalq istəsə, aynısı da elə dediyim kimi məhz partiyalardan başlamalıdır. Mən hətta sizə belə bir fikir söylüyorum, deyir, bir insan dünyayı dəyişmək istəyirsə da gərək birinci özündən başlasın. Əgər bir partiyanın lideri və bir partiya, ümumiyyətlə bir partiya hakimiyyəti dəyişib ölkəyi idarə etmək istəyirsə da gərək partiyanın daxilindəki demokratiyayı göstərsin ki, hakimiyyətə gələndən sonra məhz devlətdə quracağı demokratiyayı nümunə olsun. Yoxsa bir partiyanın lideri illər boyu partiyanın başından getmirsə də mən düşünürəm ki, o prezident olsa, o baş nazir olsa heç hakimiyyətdən getmək istəyi olmaz. Çünki orada, belə deyim sizə, dünya malı o qədər çoxdur ki, o qədər əlində fürsətlər var, o fürsətləri heç əlindən buraxmaq istəməz. Partiyada olanda o fürsətlər yox təbii ki, amma inanırsınızmı ki, Əhməd bəy, Nərgiz xan, bizdə müxalifət partiyalarının qurultaylarında heç kəsin cürəti, cəsarəti çatmaz ki, namizədini versin sədriyə. Bir sədr olur və bir sədrə səs verilir. Yəni belədir. Özə 30 illərdir hakimiyyətdədirlər. Ona görə də inkişafımız bu səviyyədədir. Deyəndə də bizi atəşə tuturlar ki, sən flankəsə paxıllıq edirsən, flankəsinə deyir ki, heç bir paxıllıq eləmirik. Sadəcə dünyanın gəlişini deyir. O, sizin dediyiniz bir gözəl söz var, onun başqa bir misalı da var. Deyir ki, əgər sən uşağını tərbiyə eləmək istəyirsən, ona cəhd eləmə. Sən əvvəl özünü tərbiyə elə, sonra uşağın sənə baxıb tərbiyə olunacaq. Heç o cəhd eləmə. Həqiqətən də partiyalar gərək hakimiyyətə bir nümunə göstərsin. Nəcə, bax, məndəki kim olmalısın. Bizim məsələn Müsavat Partiyası bu yaxınlarda, bir neçə gün bundan əvvəl, orada bir belə bir qayda var ki, siz deyən kimi iki dəfə seçilə bilər, ondan sonra seçilmə. Amma nə olsun, yenə də orada kimsə cürət eləyib, deməli, partiya sədrinin göstərdiyi adamdan başqa kimsəyə deməli, namizədliyini verə bilməz. Yəni, mümkün deyil. O belə, özü belə doğru məsələ deyil. Bəli, buyurun. Teymur bəy, mən istəyirəm sizə bir nümunə bilə, bir nümunə daha deyəm ki, sizin izləyiciləriniz və xüsusən də Azərbaycandakı bizim soydaşlarımız bəlkə bundan həqiqətən bir nümunə götürə və öz siyasi proseslərdə həyata keçirə. Yəni, mən çox sizlərdən üzr istəyirəm, axıllıq etmək istəmirəm və ya kiməsə dərs demək istəmirəm. Sadəcə nümunə olaraq mənim xoşuma gəlir, istəyirəm siz də bunu bölüşəsiniz və sizin izləyicilər də bunu izləyir. Bizim partiya daxilində deməli primers var, siyahi tutulub. Siz inanmazsınız, partiya daxilində partiyanın sədri Giga Bokeriya və onun xanımı Tamar Kergoleşvili bir-birinizdən qarşılıqlı siyahi tutublar. Biz baxmayaraq ki, siyasi şura üzvləriyik və o siyahidə varıyıq. Amma biz bir-birimizdən daxildə belə mübarizə edirik və hətta bunu istəyirəm vurgulayım sizə ki, baxın, biz Gürcüstan vətəndaşları çox zaman belə bir stereotip də var ki, biz ikinci sortuq. Bəli, bugünkü hakimiyyətin gözündə elə görünə bilərik. Rus imperiyasının ideologiyasında biz o türlü proyektdə varıq, yəni layihədə varıq. Amma bizim şəxsən partiyamızın daxilində mən bir Əhməd İmamquliyev olaraq öz adımla deyirəm ki, biz o partiya daxilində çox siyasi şura yığılanda, yəni iclaslarımızda dəhşət dərəcədə mübarizə gedir, dəhşət dərəcədə mübahisə edirik bir-birimizdən, hansını ki biz öz ideyamızı orada həyata keçirək və heç bir partiya sədri bugünə qədər, mən 2017-ci ildən bu partiyanın üzvüyəm, Avropalı Gürcüstan Partiyasını yaratdıq və üzv oldum və biz partiyanın sədri kim olursa olsun fərqi yoxdur, yalnız onun dediyini yox,
siyasi şurada mübarizə etdiyimiz, hər hansısa ideyanın ətrafında mübarizə etdiyimiz, mübahisə etdiyimiz ideyayı həyata keçirə bilərik və keçirmişik və keçirəcəyik. Çünki burada artıq siz də vurguladığınız kimi o ideyayı biz xalqa çatdırmağa çalışırıq ki, bilirsiniz necədir? Xalqın gücü bizi idarə etməlidir. Bizim yalnız düşüncələrimiz deyil. Bu istər partiya daxil olsun, istər hakimiyyət nümayəndəsi tərəfindən olsun. Ona görə də əgər bir partiyada daxilində demokratiya yoxdursa da, onların yəni heç kəs inciməsin, biraz da sizin mən vətəndaşı deyiləm, amma daxili bir baləcə siyasətinə qarışmaq istəyirəm. Yox, biz bunu söhbət edirik. Bəli, heç kəsin haqqı yoxdur o zaman o xalqa, çünki mən çox eşitmişəm bizim ki, məsələn, filan kəsə mi səs verək, zaten ondansa bu yaxşıdır deyirlər. Mən ad çəkmirəm heç kəsi ki, heç kəs inciməsin ki, sizin siyasi proseslərə qarşıyam, amma həqiqətən elədir. Əgər sən mənə nümunə ola bilmirsənsə də, təbii ki, mən iki pis arasında seçim etmək məcburiyyətində qalıram. Hə. İki pis arasında. Hə. Yəni, bunu belə anlayıram mən. Amma seçim etmək haqqı olanda mən baxıram ki, hətta bir məsələyi də toxunum. Baxın, Nərgiz xanım bunu məsələyi yaxşı bilir. Mən 2014-dən 2016-cı ilə qədər Vahid Milli Hərəkət Partiyasının üzvüydüm. Və Mişa Saakaşvili ilə mənim düşüncələrim üst-üstə gəlmədiyinə görə mən o partiyayı tərk eləmişəm. Yəni, demək istədiyim nədir? Demokratiya məhz elə budur. Amma baxmayaraq buna ki, biz o partiyayı tərk elədik, bugün o partiyanın, bugünkü rəhbərinlə mənim ünsiyyətim var, salamım var, fikir bölüşmələrimiz var, aynı zamanda Nərgiz xanımla... Hətta bir masada oturursunuz. Nə elə onu gətirir, Nərgiz xanımla bölgədə hər hansısa bizim rayonumuzla bağlı proses varsa bərabər bunu həll edə bilirik. Məhz elə biz bu xalqa bunu göstərməyə çalışırıq ki, dostlar, biz hakimiyyətə gəlsək, koalisyon şəkildə idarə etməyi bacaracaq və biz zatən demokratıq ki, bugünkü diktaturoyu məğlub etmək istəyirik. Yəni, biz bunu nümunə olaraq göstərməsək, təbii ki, xalq bizə səs verməz. Təbii ki, xalq o zaman deyəcək ki, bu, belə deyim, partiya diktatorundan hakimiyyət diktatorun arasındakı fərq nədir? Yəni, bunu xalq görmək istəyir və mən də istəyirəm ki, mən də çox sevinərdim. Yəni, bunu niyə deyirəm altında çizərək ki, çox sevinərdim? Çünki sonuçda siz bizim soydaşlarımsınız. Biz bir candan, bir qandan, bir soydan gəlirik və sizin hər hansı bir nailiyyətiniz bizim üçün fəxirdir. Mən bunu da deyim, 44 günlük müharibədə az öncə dediyim kimi o bizim şəhidlər, niyə deyirəm? Çünki mənim canım qanım, mənim soyum idi, orada mübarizə etdi və qanı bahasına Qarabağı qazandı. Bu aynı sözüm Türkiyəyə də aiddir. Hətta mən sizə deyim, burada mən biraz da propaganda yönlü, yəni siyasi özümüzə görə xeyrinə propaganda yönlü bir fikir söylədim. Mənə çox adam deyirdi ki, sən Erdoğana qarşısam. Deyirəm, dostlar, mən nə Erdoğana qarşıyam, nə CHP tərəfdarıyam, amma mən oradakı demokratiyayı görəndən sonra istədim ki, mən də o demokratik siyasi proseslərin bir üzvü olam öz ölkəmdə. Və mən düşünürəm ki, bu türlü demokratiyayı öz ölkəsində istəmən insanlar öz evladlarının gələcəyinin belə deyim, aydın evlad, aydın insan olmağının qarşısında duran, yəni lehinə olan insanlardır. Çünki demokratiya aydın insanlar gətirir, demokratiya haq və hüquq gətirir. Çünki bizim belə bir stereotip varmı, Temur bəy, bilirsiniz də, bizim millətin daxilində var. Bu istər sizin Azərbaycan vətəndaşları olsun, istər biz. Yəni, devlətin başında və ya devlət nümayəndəsi, başında olan şəxsi qoyun kənara, devlət nümayəndəsi istər rayonlarda bilə, istər millət vəkil olsun, onunla hər hansısa sıravi vətəndaşın bir məsələ üzrə problemi çıxanda hər zaman deyirlər ki, hakim partiyanın və hakimiyyətin nümayəndəsi qalib gələcək. Amma mən elə bir ölkədə yaşamaq istəmirəm. Mən istəyirəm ki, o elə bir ölkədə yaşayam ki, mən ölkəmin baş naziri ilə hər hansısa problemim olsa, onu nə baş nazirin tutduğu vəzifə həll etsin, nə də mənim tutduğum vəzifə həll etsin. Mən istərdim ki, onu bizim devlətin
hüquq və haqq ədalətli məhkəmə sistemi həll etsin. Bu çox önəmli bir məsələdir. Çünki bu olmadan dövlət dövlət ola bilməyəcək. Amerikayı və Avropayı çox adam bizlə hər zaman müqayisə edir ki, Rusiya ilə də müqayisə edir ki, çox üzr istəyirəm bu ifadəmə görə, amma məcburam bunu deməyə. Bu hakim partiyanın bizə dediyi məsələ idi və yayırdılar. Mən niyə bunu vurğulayıram? Çünki bizim Azərbaycan kökənli millət vəkillərimizi sizin Azərbaycan dövlətində, yəni vətəndaşları da izləyirlər və elə bilirlər ki, elə onların dediyi doğru, deyirdilər ki, o aksiyalara çıxan LGBT-ləri dəstəkləyir. Amma mən biz Avropa istəyəndə güya LGBT-nin çoxalmaq. Xeyr dostlar, biz azadlığı dəstəkləyirik. Biz haqq və hüququ dəstəkləyirik. Biz insan haqlarını dəstəkləyirik və ondan sonra çox bir paradoksal bir məsələ baş verdi. Bəy, baş nazirdən tutmuş bütün parlament üzvləri həmin biz dediyimiz lozungu Facebook səhifələrində başladılar paylaşmağa xalqın çoğunluğunu görəndə. Necə bir məsələ var? Demək ki, hakimiyyətdə olan kim olursa olsun xalqın gücü qarşısında əyilməyə məhkumdur. Bizim xalq, Gürcüstan vətəndaşları onları əydilər və əydilər onlara məcbur etdilər o lozungu işlətməyə ki, Avropaya bəli, Rus qanununa yox. Bunu hər kəs Facebook səhifəsində paylaşmışdı, o hakim partiyasının nümayəndələri və biz də bugün artıq bir kiçik damla da olsa o qalibiyyətimizin sevincini o damlada gördü ki, bəli, xalqın çoğunluğu və istəkləri və xüsusən də demokratik düşüncələr qalib gələcək və ümidi varam ki, bu bütün regionumuza şamil olacaq və dediyim kimi çox adam Türkiyəyi deyirdi ki, Türkiyə deməli demokratik ölkə deyil, amma Türkiyənin sonuncu seçkiləri bizə tam tərsini sübut etdi. Daxildə onların demokratiyası var və mən istərdim ki, bizim Gürcüstanı mən vurğulayıram, mən istərdim ki, Gürcüstanda məsəl çəkirəm, Marnioli rayonunu hər hansısa partiya qalib gəlsin, o idarə etsin, Bolnisi rayonunu başqa bir partiya, çünki bu demokratiya və rəng və rəngliyin və bir-birinə müqayisə etmək şansı yaradır və ondan sonra da bu biz artıq nəyi əldə edirik? Xalqa xidməti görəcəyik. Çünki mən bunu 3 ay bizə Gürcüstan pasportu bunu imkanı sunur. 3 ay biz Avropada yaşaya bilirik, qala bilirik. Mən 3 ay Avropada qaldım və çox ölkəsini gəzdim və orada bir şeyi mən öz gözümlə gördüm ki, deməli orada başqa-başqa regionlar var da, regionlarla adlanır ölkədə regionlar var. Almaniyayı vurğulayıram və bu hər regionda federasiya var və bu hər federasiyanın özünə xas qanunları var, özünə xas istəkləri var, tələbləri var. Yəni, bu gözəllikdir, bu xidmətdir. Bu xidmətdən başqa bir şey Əhməd deyil. Əhməd bəy, balaca ölkədir, İsveç 10 milyonlu bir ölkədir. Burada hər kommunun, hər rayon deyək və hər kommunun özünün öz qaydaları var. Yəni, balaca bir yerdir. Deməli, polisi də bələdiyə seçir, bələdiyə işə qəbul edir, işdən çıxardır, məktəbə müəllimlərinin hamısını bələdiyələr edir. Yəni, burada şəkildir. Bizim bir keçmiş borsalı qardaşımız var, yəni borsaldan olmuş qardaşımız.